بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله وصحبه وسلم تسليما كثيرا الله سبحانه وتعالى bizleri öz fəzlindən fəzliyləndirməyə السن etsin رمضان bildiyiniz kimi Ramazan ayı ə bunun münasibətlə bu yaxınlaşmaq bu mövsümün iqbalı nəticəsi ilə e, biraz xatırlatma etmək istəyirəm. Deyilir ki, bütün müsəlmanlara tövsiyəm budur ki, Allah subhanə və təala-nın qoxsunlar. Bu böyük ayda bütün günahlardan səmimi tövbə etsinlər. Dinlərini dərk etsinlər. Orucularını və namazlarının hökmlərini öyrənsinlər. Peygamber sallallahu aleyhi ve sellem demişdir ki: Allah kimin üçünü yaxşılıq istəsə ona dinində anlayış bəxş edər. Buhari Müslim. Həmçində Peyğəmbərimiz Allahun salamı və səlavatı ona olsun dediyinə görə Ramazan başlayanda cənnət qapılar açılar, cəhənnəmin qapıları bağlanar və şeytanlar zəncirlənər. Buhari və Müslimdə belə keçmişdir. Allahun salamı və səlavatı Rasuluna olsun. Deməsinə görə Ramazan ayının ilk gecəsi cənnət qapıları açılar, cəhənnəm qapıları bağlanar, şeytanlar zəncirlənər və bir nidaçı bu gecə başlandıqda bir qarçı, bir nidaçı səslənər. Ey yaxşılıq axtaran qaba gəl, ey şər axtaran geri dön ki, Allah səni cəhənnəmdən azad etsin. Və o Hər və e, o hər gecədə baş verir. Allah Resulü, Allahın salamı və salavatı ona də olsun ki o səhabələrinə deyirdi. Ramazan ayı sizə bərəkət ilə gəldi. Allah sizi bu ayda rəhməti ilə əhatə edir. Üzənizə mərhəmət nazil edir və günahlarınızı aradan qaldırır. Bu ayda Allah dualarınızı qəbul edir. Elə isə Allah'a özünüzdən ən yaxşını göstərin. Bədbəh o kimsədir ki, Allahın rəhmətindən məhrumdur. Əl-Münziri bunu ət-Təqrīb və ət-Tərhīb kitabında nəql etmişdir. Hədisdə keçən həzir keçən ki, Allah'a özünüzdən yaxşılığını göstərin. Mənası yaxşı işlərə tələsmək, itaat etməyə tələsmək və pis işlərdən uzaq olmaq deməkdir. Yəni özünüzdən Allah'a ən yaxşını göstərin. Yəni ibadətinin, itaatinin ən yaxşısını, ən gözəlini Allah'a ərz edin. Allah üçün edin, bu mənanıdır. Allahı, Allah rəsulunu, ona Allahın salamı və salavat olsun, buyurur ki: Kim imanla və səbabını ümid edərək Ramazan orucunu tutarsa, keçmiş günahları bağışlanır. Bu Ramazanın bizə verdiyi ən yüce bəxşişlərindəndir. Kim Ramazan, can Ramazanda imanla və səbabını ümid edərək qiyamda durarsa, qiyamda durarsa, namaz qılarsa bir mənada onun keçmiş günahları bağışlanar. Və hətta ki gecə namaz qılarsa, və hətta ki Ramazan e, təravəhdir, həmsinin təravəhlər də gecə namazına aiddir. Onu qılarsa onun keçmiş günahları bağışlanar. Və hər kim gəlir, gəlsən imanla, və səbabını ümid edərək ibadəti keçirərsə, keçmiş günahları bağışlanar. Yəni bu bağışlanmanın sonunda, yəni bu mağışlanmanın bizə nail olması üçün Yəni ki, kim imanla, yəni bu gecənin özündə bu gün xeyirləri barındırdığına iman gətirməsə ki, həqiqətən Allah təala bu gecəni bütün gecələr içərisində seçib biz peyğəmbərin ümməti üçün xoş bilib. Bu buna sənin yəqinliklə peyğəmbərin bizə bildirdiyi səhih hədisə gəlbindən yəqin imanla olmalıdı. Əks halda hədisdəki o onun günahlara bağışlanara daxil olmur. Həmçinin o əcrə 70 ilin, e, min ilin ibadətinin əvəli ola bilməz. Kim o gecəni imanla, onun savabına iman gətirərək də və ibadətlər keçirərsə, e, yəni imanla, ona inanaraq da və ondan hasil olacaq savaba ümid edərək də imanla, imanla keçirərsə və o savaba ümid edərsə ki, mən bu savaba mal olacam, onun deyir, keçmiş günahla bağışlananlardan əlavə ona min ilin ibadəti yazılar və s. Həmin hədis Buxarıdə Müslimdə keçməkdədir. Əcmində Rasulullah Allahın salamı və səlavatı olsun buyurur ki, uca Allah deyir. Adəm övladının hər bir əməli onun üçündür. Yəni deyir ki, məsələn, namaz qıldın, filan savab var. Filan əməl etdin, filan dərəcə savab var. Filan əməl etdin, filan savab və s. Hər bir əməli Adəm övladının özü üçündür. Orucdan başqa, çünki onun mükafatını mən verəcəm. Bu da təərrüm bir məna var. Bunu dərk eləyin, bunu düşünün. Bir yaxşılıq 10 mislindən 700 mislinə qədər artırılırlar. O mənim üçün nəfsini yeməyini və içməyini tərk etdi. Oruç tutan kiməsənin 2 sevinci vardır. İftar edəndəki sevinci və Rəbbinə qovuşduqda sevinci. Və oruç tutan kiməsənin ağzından gələn qoxu Allah dərgahında müşk qoxusundan, yani ən gözəl ətir qoxusundan daha gözəldir. Hədis Buhari, e, Müslim və İbn Macidə keçməkdir. Həmçində Allah Rəsululu sallallahu alayhi və sallam buyurur ki: "Əgər sizlərdən biriniz oruç tutduğu bir gün, gündürsə, əgər sizlərdən biriniz oruç tutduğu bir gündürsə, ədəbsiz və uca səslə danışmasın. Və hər kim onu təhkir etsə və onunla düyüssə desin mən oruç tutmuşam. Buxari və Müslim. Həmçinin Allah Resulü sallallahu alayhi ve sellem buyurur ki: Kim yalan danışmağı, ona əməl etməyi və nadanlığı tək etməs etməsə, Allahın onu yemək və içməyi tək etməsinə ehtiyacı yoxdur. Qovahil Buxari. Bütün müsəlmanlara Allahdan qorxmalarını, oruç tutmalarını və hər cür günahlardan uzaq olmalarını tövsiyə edirik. Onlar bu ayda sədaqə verməli, Quran oxumalı, yaxşı işlər görməli və itaatlərini gözəlləşdirib çox artmalılar. Həmçinin bu ayda Allahı çox təsbih, subhanallah, elhamdülillah, Allahu akbar. Bunlar kimə aiddir? Ya hər bir kimsəyə aiddir. Əla xüsus ki, Quran oxuya bilməyən kimselər, eee, deyək ki, bu ay Quran ayıdır. Quran oxumaq üçün bu gözəl ayıdır. Əgər bunu bacara bilməyən kimsələr nə etməli? Müəyyən vaxtlardakı, müəyyən vaxtlarda oturub ancaq Allah'a təst Allahı təsbihi etməlidir. Necə ki Quran oxuyanlar, məsəl süb namazından sonra, zöhr namazından sonra, əsər, məğrib, bəsə bu vaxtlarda Qurana vaxt ayırdıqları kimi Quran oxuya bilməyən kimsələr də xüsusən də Allahı təsbihiə, subhanallaha, təhlilə La ilahe illallah, elhamdullah, tahmidə, Allahu akbara yer ayırmalıdı, vaxt ayırmalı. Çünki onlar böyük bir əcdən məhrum qaldıqları zaman, qaldıqları kimi başqa əcdlərdən özlərini məhrum etməməlidillər. Və bununla-nəş yani Allahdan bağışlanmalı, bağışlanmalarını istəməlidir. Çünki bu ay Quran ayıdır və bu ayda Quran nazil olduğuna görə bu ayın şərəfinə görə bu ayda Quran oxumaq daha üstün, daha gözəl ibadətlərdən sayılmaqdadır. Möminlər Qur'an canla başı oxumalıdırlar. Möminlər Qur'anı canla başı oxumalı və kişilər və qadınlar hər, -hər bir kimsə gecə və gündüz Qur'an oxumağı çoğaltmalıdırlar. Çünki bu ay xüsusən də ki, deyək ki, Qur'an üzrə insanlar etiqafda oturmalıdırlar. Quran üzrə etiqaf, yəni bir şey üzrə lazım etməyə etiqafdır. Həmçinin sənin özünü Qurana etiqaf etməyin, yəni bir mənada Qurana mülazim olmaq, Qurana daha çox sarılmağın mənamına, mənasına gəlir. Yaxşı əməllər etməklə yəni insan e, günah əməllərdən, pis əməllərdən insan çəkinməlidir. Həmçində bu nəyə daxildir? Bu oxuduqlarımız, bu yəni insan müəyyən bir ibadətə, müəyyən bir e, sezon Sezona yaxınlaşdı, səhvlə yaxınlaşdıqda bu əzəmətli bir sezondır ki, e, insan ona qar onu o sezon gəlməzdən öncə özünü ona hazırlamalıdır. İndi olduğumuz ayda insan e, olduğumuz bu ay Ramazana saylı günlər qalır, yarım aydan daha az gün qalır. Bu da insanı e, daha da o ay Ramazana yetişdirmək üçün bugündən insan özündə dəyişiklik etməlidir ki Ramazanla qarşılaşdıqda, Ramazan ayına daxil olduqda əvvəlcədən özündə etdiyi o ə, hazırlıq ona ora daxil olduqda yardım. Məsələn, bunu misal olaraq da 2 2 döyüş döyüşəm müharibəyə çıxan 2 firqəlin misala bənzəyir. Birisi müharibəyə hazırlıqsız yaxalanır, birisi isə müharibəyə hazırlıq görür. Hansının daha Onda halbən uzma uzma şansı daha çoxdur. Əlbəttə hazırlıq görən kimsəni. Biz də bu hazırlığı, yəni cənnəti qazanmaq kimi misal verə bilərik. Başqa e, dediyimiz ki bu ayda insan sədaqə verməklə, yəni, bu ayda xass dedik ki zaman baxımından, məkan baxımından, yəni verən sədaqə, insana verilən sədaqə, o şəxsə uzadılan sədaqə Yer baxımından, məkan baxımından, insan özü baxımından dəyərlənir. Var məsələn, kimsəyə sədaqəyə versən, yaxşılıq edirsən, ondan da daha yaxşı bir kimsəyə verməyin, daha möhtac bir kimsəyə vermək, daha çox ehtiyacı bir kimsəyə verməyin əlbəttə ki, əcil baxımından daha çox. Aydındır. Və hər bir gecə Allah üçün ibadət daha üstündür. Və oruclar daha üstündür, lakin fərz olan ibadətlər daha üstün gəlir. Və həmçinin bu ayda insan e, Allaha sədaqə verməyə çox almalıdır. Peyğəmbərimizdən gələn bir hədisdə Abdullah ibn Abi Qays der ki: Ayşə rəziyallahu anha mənə dedi ki: Bu gecədə, bu qiyamdə dilə gəldikdə Ramazan gecələrini ibadətə keçirmə. Der ki: Gece namazlarını qılmaqdan heç vaxt tərk etmə. Çünki mən Peyğəmbər sallallahu alayhi və sallamə bu gecələrdə namaz qılmaq tərk etdiyini görmədim. Əgər də xəstə olarsa, onu da deyir oturub qılardı. Və həmçində sədaqəyə Peyğəmbərimiz ümumiyyətlə həvəsləndirir və biz də bu sədaqənin Ramazanda xəstələşdirməsini və əcrin daha çox qat-qat olmasını ümid edərək də bu aidə verilməsini təmənnə edirik. Deyilir ki, hədisdə də deyir ki, Allah Rəsulullah sallallahu alayhi və sallam "Mə min yumin yusbihu ul ibad fih illa malakan yanzila." Ki elə bir gün yoxdur ki, səbaha çıxan mömin deyir ki, səbaha çıxdı, elə bir gün yoxdur ki, Oz gündə dedik ki, göydən iki mələk nazil olub, ona belə deməsin. Onlardan biri deyər ki, "Allahım, verən kimsənin malını artır. Yəni verəni başqa malla, başqa daha xeyli mələ əvazət kimsə sıxarsa, kimsə paxıllıq edərsə, sən də ondan sıx, sən də ondan mənətdiyərək"dən mələklər dua edirlər. Və hədisdə Peyğəmbərimiz sallallahu alayhi və sallam ümumiyyətlə, ümumiyyətlə Quran oxumaq barəsində demişdir ki: "İqraul Qurana, fə innəhu yətiyyə yawməl qiyamə şəfiən li əhsabih." Sahihə Müslim. Deyir ki, Quran oxuyun. Quran oxuyun, çünki Quran deyir ki, qiyamət gündə oxuduğu sahibi üçün şəfaətçi olaraqdan gələr. Yəni sənin üçün xeyr şəfaətçisi, olaraqdan şəfaət edildikdə, de. yəni sənin Yaxşı bir əməl etmisən. Və səndən də yaxşı əməlin edilməsini tələb olunmur. Və sənin də heç bir, yəni sənə də inanmırlar. Bu çoxu dəfə belə olur. Sənə bir kimsə de, gəlir, deyir ki, mən onun yaxşı əməl sahibi olduğunu bilirəm. Sən bu zaman fərəhlənərsən. Düzdür? Beləliklə qiyamət günündə Quran bizə qarşı şəfaətçi olaya, yəni bizi günahlardan arındırmağa və cənnətə vəsilə olmağımıza səbəb olacaq. Yəni Allahın ayəsidir. Şübhəsiz ki, burada iman gətirmək, əməl etmək, özünə daxil olmaqla əks halda iman olmadıqca heç bir əməl Allah dərgahında qəbul deyil. Və həmçində Ramazanda edəcək ən gözəl əməllərdən biri də qohum əqrabaya yaxşılıq etmək, qohum əqrəbən ziyarət etmək. Dedi ki, Peyğəmbərimiz sallallahu alayhi və sallam: "Laysa al-vazibu bil-mukafih, və lakin al-vasilu allazi iza quti'at rahimahu wasalaha." Rəvahu al-Buxari. Dedi ki, qohum əlaqələrini quran, ona yaxşılıq edən onu kifayət qədər ona yaxşılıq edən, yaxşılıqda adudan deyil. Ən qohumluq əlaqən qoruyan kimsə O səndən küstüyü zaman sən onun qapısını açıb onu xoş bir üzlə qarşı, qarşılayan bir kimsədir. Əsərləki qohumluq əlaqən qorayan kimsə bu kimsədir. Və həmçinin Peyğəmbərimiz dəy ki sallallahu alayhi və sallam bir hədisdə ki Ramazanda ibadətlə güclənməsi və bu ibadətlər içərisində ən mühimi, ən üstünü fəz buyurulan, buyurulan əməllərdir. Unutmayın. İbadətə içərisində bütün ibadətlər üstündür. Lakin fərz buyurulan ibadətlər əla xüsus ki, namaz o ən üstündür. Ramazan ayında namazları vaxtlarını qorumaq. Əli Abdullah ibn Amr Peyğəmbər sallallahu alayhi və sallamdan dəvət edir ki, bir gün günlərin bir günü Allah Rəsululu sallallahu alayhi və sallam namazı zikr elədi və dedi: Kim namazı mühafizə edərsə, yəni vaxtlarını mühafizə edərsə, qiyamət günündə onun üçün nur, burxan və oddan qurtuluş olar. Ravahu İbn Mec, İbn Hibban. Və həmçinin Ramazana hazırlıqdan birisi odur ki, gözəl əxlaqla insanlarla insanlar gözəl əxlaqla e, Davran insanlar gözəl axlaqlı olmaq, onlarla gözəl axlaqla davranmaq. Ümumiyyətlə bu hər bir zamana daxildir, lakin e, bildim ki, oruçdan bir kimsə e, ac qaldır, qaldısa, hissənməyə, kobudluq edə bilmir. Bu zaman istərsəməz deyir ki, artıq mən zəifləmişəm. Artıq kiməsə bağırmaqa kobudluğa halım yoxdur. Gəl bu aiddən özümü mülayimliyə, xoş rəftara Xoş davranışa özümə görətəyim. Əlimə gözəl gül götürüm, bir buket aldım. Bunu sevənlərə, sevdiyimə verim və s. bu kimi ə güzel əxlaqla insanlara öz əxlaqını, insanlara nümayiş etdirmək. Əyyüməminlərin anası Ayşə rədiyallahu anha deyir ki: "Allah rəsulunun, Allahın salamı və salavatı ona olsun" belə dediyini eşitdim. İnnel müminə layd La yuddu diku bi husni khuluqi darajat as-sa'im al-qa'im. İnsan ki gözəl əxlaqı ilə namaz qılan və oruç tutan bir kimsənin dərəcəsən çata bilər. İnsanın gözəl əxlaqı insanı namaz qılan və ə, oruç namaz qılıb oruç tutan bir kimsənin dərəcəsinə çatdıra bilər. Və həmçində gözəl Ramazan ayında gözəl niyyətli olmaq. Ramazan ayında gözəl niyyətli olmaq. Bu bəradə Allah Resulu, Allahun salamı və səlavəti olsun, deyir ki: "Mən hamma aḥfa man hamma bi ḥasanatin fa lam yaʿmalha kutiba lahu ḥasanah." Kim bir xeyir əmələ, buna diqqət edin. Kim bir xeyir əmələ niyyətlənər, onu etməzsə ona bir xeyir bir savab yazılır. Və kim xeyir əməli niyyətlənər, onu edərsə, onu 10 on mislindən 700 mislinə kimi onun səbabı artırılar. Başa düşü? Kim bir xeyir əməli niyyətlənər, lakin etməzsə, ona bir səbəb yazdılar. Sonra onu edər. O ona 10 on, 10 on mislindən 700 mislinə kimi səbabı artırılar. Və kim bir Pis niyyətlənər, günah əmələ niyyətlənər. Onu etməzsə ona görə günah yazılmaz. Kim bir pis əmələ niyyətlənər, onu edərsə ona bir günah yazılar. Amma ki, savab əməldə niyyətlənsən, etməsən belə sənə savab yazılar. Bu da Allah Subhanahu va Taala'nın öz qullarına verdiyi əcrin səbəbin böyüklüyü. Amma bir günaha niyyətlənsən, etməsən Yenə həsor. Bu da həmişə yenə Allah Subhanahu Taala'nın bizə olan rəhmatinin, mərhəmmətinin genişliyiydi. Və həmişə peyğəmbərimiz (s.ə.v.) demişdir ki, bu həmişənin insanın özünü bu ayda düzəltməsinə yardım edən vasitələrdəndir ki, əlbinin islah etməsi. Çünki əlbinin islahı bütün əzaların islahının əsas və başlıca səbəblərindəndir. Peyğəmbərimiz deyir ki, Allahın salamı və salavatı onun olsun. Ələ inne fil jazati mudğatan. İdə saləhat saləhəl cədidə küllu və idə fesədat fesəcə cəsədə küllu. Ələ və hiyal qalb. Mütəfəqən ali ki insan bədənində bir ət parçası vardır. Ümumiyyətlə biz düşüncəmizi, fikrimizi daima qəlbə bağlayırıq. Və o baxımından peyğəmbərimiz deyir ki, insan bədənində belə bir ət parçası var. Onun islahı bədənin islahıdır, onun fəsəd olması ziyana uğraması, heydə məhrum qalması isə bədənin heydə məhrum qalmasıdır. Və həzmcinə peyğəmbərimiz bizə bu aya başlamazdan əvvəl hazırlıqlardan birisi də ə, sadiq tövbə və tövbəmizi tezləşdirmək və ya tövbəmizi tezləşdirmək və ya otdakı tövbəmizi təjdid etmək, yeniləmək. Peyğəmbərimizdir ki, sallallahu alayhi və sallam Allah subhanahu wa taala inna Allah azza wa jalla yabsudu yadehu bil leil yatubu musi'a'n nahar Allah taala gündüz günahı edən kimsənin günahı əff etmək üçün gecə əlini açar, e, gecə günah edən kimsənin günahı əff etmək üçün isə gündüz əlini açıb bu ta qiyamət gününə kimi belə davam edər. Sahih Muslim. Yəni Allah subhanahu wa taala hər bir kimsənin günah edib və günahdan tövbə etməsini sevar daima yani günah edən bir kimsəyə Allah təala mələklərinə onu dərhal yazmasını əmr etməz. Ona beləki tövbə edib bağışlanması deyə bağışlanar deyə və bağışlanma diləyər deyə ona vaxt verir. Amma ki xeyir əməli isə bu fürsət verilməz. Xeyir əməl dərhal qələmlə yazılır. Və həmçində Əilə fərdləri üçün ailədə mehriban olmaq. Ailə fərdlərinə qarşı, xüsusən də ki, kima qarşı? Evin rəisi olan zürciyə qarşı gözəl olmaq, gözəl, xoş münasibətli olmaq. Ümumiyyətlə əhl deyildikdə de, ailə hamısına daxildir. Xüsusən də ki, qadın ə, hər bir kişinin başının tacıdır. Möminlərin aləsi Ayşə rədiyəllahu anha der ki, Peyğəmbər sallallahu alayhi ve sallam belə demişdir. Allah təala Allah təala bir ev əhli üçün xeyir istəyirsə onların arasına mülayimçilik salar. O evdə daima bir-birə qarşı mehəbbət, sevgi, xoşgörü, hörmət olur. Və həmçinin də bu ayın Ramazan ayı xeyr hazlaşmaqdan ola bilər ki, yəni ötdüyümüz bir gün, bir neçə gün əvvəl e, belə bir xeyr var idi ki, Allah Subhanahu Taala Allah Tala'nın əffinə bağışlanmasına məhzar olmaq var idi. Bu bağışlanmaqdan məhrim olan kimsələr burada hədisdə vurğuluyor. O da kindarlığı, xusumetləri aradan qaldırmaq. Heç kimə qarşı kindar olmaması. Və mömin olsan, kindar olmasan, Allah Tala səni əff edəcək. Peygamberimiz Allah'ın selamı ve salavatı olsun demiştir ki: Yetlu Allah yetlu Allahu ila halqihi fi layat nism Şaban fe yaghfi li'l cemii'i halqihi illa li müşrikin ev müşahidin. Bu da hemçinin e, bu aynı fazlətindəndir ki Peygamberimiz der ki: Allah azze ve celle Şaban ayının orta gecesinde yani 15 deəsi gecədə çıhar müşrik müşrik kindar hani xusumat əhlindən başqa kindardır mübahisə əhli bu kimi bir-birə qarşı mübahisə edən pisliklər kindar daim özünə qarşı pislik olan və özü başqasının pisliyinə qüsən bu kimi kimsələr istisna olmaqla bütün insanları əff edədirdi Allah təala bu da şeyx Əbdul-Rəhmanın o hədisi bütün yollarla Yəni cəm etdikdə hadisi səhih adlandırılmışdı. Bu da bizim də həmçinin e, bu ayda və hər ayda olsun, istər bu aya çatana kimi, eee, bu özümüzdə olan, bu bizə xəlal gətirəcək, bağışlanmağı aradan qaldıracaq bu kimi xüsuslardan özümüzün etməliyik, arındırmalıyıq. Çünki mövsümə çatdıqda, o mövsümə çatdıqda bizim istidadimiz, yəni hazırlaşmağımız necədirsə, Və o ayda da bizim o ayın xeyirlərindən yığmağımız, onun məhsulundan dərməmiz də elə olar. Çünki, e, nə əkərsənsə hasad günündə yığım günün onu yığacaqsa. Yəni bir mənalı Ramazanda nə xeyir qazandırsan, qiyamət günü Rəbb ilə qarşılaşdıqda o xeyirləri görəcəksən. Bir mənalı sənin gözündən belə kədrlər kimi keşki mən bu xeyir əməlləri edədim, keçincə qarşıda da elə vaxtımız var. Allah bizi Ramazana çatdırsın ve o xeyirləri etməyə Allah Teala bizləri müvaffiq etsin. Çünki bizim Allahın yardımı, güvvəsi, iradəsi olmasa biz nə Ramazana çata bilərik, nə Ramazanın xeyrindən, əcindən özümüzə bir xeyir qazan bilərik. Allah subhanu ve taala bizləri eşdi faydalanadəsın. Sallallahu alaihi ve sellem.